Hazreti Peygamberimiz sallallahu aleyhi ve aleyhi ve sellem buyurur ki bu ayda en üstün amel günahların bağışlanmasını Allah Teala'dan istemek ve maharimlere yani Allah'ın haram ettiklerine yakınlaşmamaktır. Allah-u Teala'nın haram ettiklerinden uzak durmalı. Sonra Hazreti Aleyhisselam'ın müraciətini gören Hazreti Peygamberimiz özünden sonra 35 ildən də çox 40 ilə yaxın ildən sonra baş verəcək hadisəni buyurur. Buyurur ki, ya Ali, ey əmimin oğlu Ali, bir gün gələcək həmin bu Ramazan ayında müsəlmanlar üçün vacib olan bu Ramazan ayında sənin dünyanın ən bədbəxti olan, bədbəxtlərin bədbəxti olan biri tərəfindən sənin zərbətləndiyini və başının qanının üzünə və saqqalına töküldüyü, saqqalının o qana bulaşdığını görürəm. Hazreti Peygamberimiz bu xəbəri hələ Hazreti Əmir Əl-Möminin şəhadətindən 30 neçə il əvvəl xəbər verir və başlayır ağlamağa. Başlayır ağlamağa. Hazreti Resulullahın bu hüznünü, kədərini görən Hazreti Əmir Əl-Möminin çünki müjdəli bir xəbər verir. Ramazan ayını xəbər verir. Amma müjdənin sonunda Hazreti Əmirin şəhadətinin xəbərin verəndə Hazreti Peyğəmbərimiz dayana bilmir və ağlayır. Və Hazreti Əmir Əl-Möminin soruşur: "Ya Rasulullah, mən şəhid olanda, həmin vaxt mən zərbətlənəndə, həmin vaxt mənim dinim salamat olar?" Bu sualı verir. Bircə sual verir. "Mənim dinim salamat olar. Mən dinimdə sabit olaram. Mən dinimdən çıxmaram ki. Həmin vaxt aqibətim necə olar?" Hazreti Əmir Əl-Möminin heç bir dünyaya bağı olan övladları haqqında narahat olmur, yoldaşı haqqında, özü haqqında, öz bədəni haqqında, necə şəhid olaram, hansı vəziyyətdə, heç birisini soruşmur. Deyir, mən dinimdə necə olaram? Dinindən narahatdır. Hazreti Əmir Əl-Möminin dinindən. Gör necə uca bir, ülvi bir dərsdir Hazreti Əmir Əl-Möminin. Aqibətində dinindən narahatdır. Görəsən, aqibətim necə xətm olar? Hansı dində sabit olaram, yoxsa Allah göstərməsin. Hazreti Rasulullah və ona təbii ki, sən dinində sabit olarsan və kim sənə nifrət edərsə, mənə nifrət eləmişdir, kim sənə düşmənçilik edərsə, mənə düşmənçilik eləmişdir və bu hədisi şərifi də orada zikr edir Hazreti Peyğəmbərimiz. Bu gecə Hazreti Əmir Əl-Möminin Hazreti Peyğəmbərimizin ümmətinə xəbər verdiyi böyük bir faciənin, böyük bir hadisəni hələ sağlığındaykən xəbər verdiyi bir hadisədir və ilk də özü ona əza saxlamışdır. Ona görə bugünkü günlərdə Əmir Əl-Möminin əleyhissalamın şəhadətinə əza saxlamağın özü Hazreti Peyğəmbərimizdən bizə qalmış bir peyğəmbər sünnəsidir. Çünki peyğəmbərimizin özünün hər bir davranışı, hər bir əməli bir sünnədir. Hər bir sözü bir sünnədir. Əmir Əl-Möminin əleyhissalamın özünün münacatı var. Allahla olan münacatında buyurur ki: "Allahümme inni es'alukel aman, el aman yevme la yenfa'u malun ve la banun illa men atallahu bi kalbin selim." Allah'ım senden aman istiyorum, aman istiyorum. O gün için ki o gün hiçbir mal ve evlat hiç kesin köməyinə yetişməyəcək. İllə mən ətəllahu bi qalbin səlim. Yalnız səlim, sağlam qəlblə, saf qəlblə Rəbbinin hüzuruna gələnlərdən başqa. Rəbbimizin hüzurunda inşallah düzdür yığışacaq, amma elə bugünkü gündə o hüzura yığışmağın bir, necə deyərlər, təcəssümüdür. Bugündə Allahın hüzuruna gəlmişik və Allah Teala'dan aman istəyirik.
وأسألك الأمان الأمان يوم يعض الظالم على يديه يقول يا ليتني اتخذت مع الرسول سبيلا. Ve sen değil soruşur değil ya Rabbi senden istiyorum senden aman istiyorum aman istiyorum el aman. O günden ki zalimler iki ellerini cemre cemre gelirler kıyamet gününde ve diyerler ki kaşı biz peygamberimizin yoluyla giderdik. Kaşı biz peygamberimizin yolunu terk edemeyeydik. وأسألك الأمان الأمان يوم يعرف المجرمون بسيماهم فيوخذ. وأمان استير إلهي سنن أمان استيرك سنن أمان استيرك o günden ki o gün mücrimler günahkarlar öz simalarıyla tanılarlar müminler de öz simalarıyla tanılarlar yani herkes Ərafın üzərində dayanan kişilər tərəfindən, yəni məsum imamlarımız tərəfindən başda Həzrəti Əmir Əl-Mömin əleyhissalam olmaqla tanınar, sifətlərindən, üzlərindən bilinər və onları dəstə-dəstə bölər cəhənnəm əhlin cəhənnəmə, cənnət əhlin cənnətə göndərər. Mevlaya ya Mevlaya ente Mevlaya və ənəl abdu وهل يرحم العبد إلا المولى أي منم أغام أي منم أغام سن منم مولامسان من سسنين قلون هيت قلون أغاسından başka birisi رحم eder mi مولايا يا مولايا أنت المالك وأنا المملوك يا أي مولامس سن مالكسن سن هر mülkün sahibisən biz isə sənin mülkünük və həl yərhamul məmluk illəl məlik heç mülkə mülk sahibindən başqa kimsə rəhm edərmi məvləyə ya məvləyə əntəl aziz və ənəz zəlil və həl yərhamul zəlil illəl aziz ey mənim məvlam ey mənim məvlam Sən izzət sahibisən, sən qüdrət sahibisən və mən isə zəliləm sənin qarşında. Heç izzətdən, qüdrət sahibindən başqa zəlil olana rəhm edən birisi olarmı? Məvləyə ya məvləyə əntəl xaliqu və ənəl məxluq və həl yərhamul məxluq illəl xaliq Məvləyə ya məvləyə أنت العظيم وأنا الحقير وهل يرحم الحقير إلا العظيم أي مولامس سن خالق سن بيز ise yaratılmışız hiç yaradandan başka yaratılmışa kimse rahmedebilir mi ey azametli olan sen bizim mevlamızsan hakir olana hiç azametli olandan başka biri kömek edebilir mi مولاي يا مولاي أنت القوي أنا الضعيف وهل يرحم الضعيف إلا القوي أي مولامس سن قوتلسن سن جز وقدرت صاحبسن بز إسا زيف هت زيفة قدرت صاحبنن باشقا رحم دان برسي أولار مو مولاي يا مولاي أنت الغني وأنا الفقير وهل يرحم الفقير إلا الغني أي مولامس سن غني سن سن زنجين سن سن bütün mülklerin sahibi sen biz ise fakir hiç fakirde fakire zenginden başka kömek eden birileri var mı ve ila ahir Allah'ın verilmiş izzetine celalına bizi inşallah O bizim için izzettir, bizim Mevlamız olduğu için ve bize de bizim için de büyük şereftir. O bizim Mevlamız olduğu için ama bizim için büyük bir izzettir ki biz onun bendesi olaq. Allah'a hamd edirik. Böyüğüne bizi özüne bendeçiliğe götürsün. Bizi özüne bende karar versin inşallah. İnşallah bu gecesi gecenin zikirleri, duaları ile...
da yetişmişik o məqama ki, Qur'an-ı Kerimin qarşılamaq vaxtıdır. Bugünkü günün əməllərindən biri də Qur'anı qarşılamaqdır. Və hər kəsin yanında Qur'an-ı Kerim var. Və əvvəla Qur'an-ı Kerimi açacaq, qarşımızda qoyacaq və belə dua edəcəyik. Qur'anı qarşımızda qoyacaq. Allah-u Teala'nın bəşəriyyətə, insanlığa göndərdiyi bu kitabı bizləri zülmətlərdən nura çıxardacaq ilahi nuru ki, bu gecəki gecə nazil olub, bu nuru qarşılamaq üçün bu Qur'anı açacaq və qarşımıza qoyacaq. Yer yoxdursa qabağa çağırın, qardaşlarımızın. Qur'anı qarşımıza qoyuruq və belə deyirik. Bismillahirrahmanirrahim. Siz de diyebilirsiniz. Allahümme inni es'aluka bi kitabika el munzel ve ma fihi ve fihi ismukal ekber وأسماؤك الحسنى وما يخاف ويرجى أن تجعلني من عتقائك من النار. إلهي نازل ettiğim bu Kur'an'a, onun içindəki ən böyük adına və ən gözəl adlarına qorxulu və ümid etməli xəbərlərə xatir bizi və yaxud məni və bizi cəhənnəm əzabından xilas etdiklərindən qərar ver, ya Rabbi. İnşallah. Sonra Qur'anı başımızın üzərimizə qaldırıb yenə bu zikri deyəcəyik. Allahumma bihaqqi hazal Qur'an wa bihaqqi man arsaltahu bihi wa bihaqqi kulli mu'minin madahtahu fihi وبحقك عليهم فلا أحد أعرف بحقك منك. إلهي سنة أن veririk bu Qur'anın haqqına, onu göndərdiyin kəsin, yəni Həzrəti Peyğəmbərimizin haqqına, tərif etdiyin möminlərin haqqına, onların üzərindəki haqqa. Bika ya Allah, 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 bika ya Allah. Ey madeni çayama, ey madeni çayama, müştak ise sebebiyle indi hamız bu gecə bağışlanmaq ümidi ilə gələnləyə bir ömür günah edəyib, peşiman olanlar.
Allah'tan bağışlanma isteyenler, hamımız bir yerde pişman halda, gencin halda zikreyen ihfir lena ya Allah, ihfir lena ya Allah, irham lena, irham lena ya Allah, irham lena ya Allah. Güzel naleleri sever ha Allah, peşman halda bendesinin sesini, o peşiman, o gəncin sesini işitməyi sevər Allah. Allah o bəndələrinə rəhm eləyər, mərhəmət eləyər. Bak o səslə, o avazla deyə inşallah hamımız. Allah her vaxt rəhmət qapını açırdı. Amma Pərvərdigar aləm, özün bu gecəni qoymuşsan ki, bəndələrin bu gecə gəlsinlər də. Özün bu gecəni qoymuşsan və özün bu gecədə rəhmət qapılarını xüsusi olaraq açmışsan Allahım. Bax, biz də gəlmişik. Pərvərdigar aləm, gör nə qədər bəndələri gəlirlər. Allah necə pərişan gəlirlər. Allah necə ürəklərində günahlarının peşmançılığını çəkib ixlasla gəlirlər Allah, Pərvərdigar aləm. Səmimən gəlirlər, səmimanə gəlirlər Allah. Rəhmət qapın açıldı, miskin ibn nəvayə, miskin ibn nəvayə. Sahib kərəm həmişə, kərəm sahibi olan Allah, kərəm sahibi həmişə öz nökərinə kərəm eləyər də, ikram eləyər. Allah bu gecədə ey kərəm sahibi, səni kərəm sahibi bilib gəlmiş ya Allah. O cür müraciət edirik Pərvərdigar aləm. Sahib kərəm həmişə, eylə kərəm gədaya, eylə kərəm gədaya. Allah elə ki, bəlkə bizim ləyaqətimiz yoxdur dərgahından bağışlanmaq istəməyə, günahlarımız o qədər çoxdur ya Allahım. Amma səni bir kəsə an verəcək ki, nə qədər günahımızın çox olmağından asılı olmayaraq, Pərvərdigar aləm, sən o kəsdən keçməyəcəksən, biz bilirik bunu. Allah ya, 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 verirəm qəsəm Hüseynə, Allah sənə an verirəm, on Hüseynə. Allah bizim əhəmiyyətimiz yoxdur, amma an verir İmam Hüseynə var, Hüseynin hörmətinə Allah an verir. Nə olar bizə bu gecə rəhm eləyəsən Allah, nə olar bu gecə Pərvərdigara, ey bizim Rəbbimiz, baxasan bizə, günahlarımızı həm veriyəsən. Verirəm qəsəm Hüseynə, Sultan-ı Məşriqəyə, göz yum xətanlərin.
eşkinə naşıqana deyək bir yerdə Elfirlərə bir gecə yer göyün ağlayan gecəsidir, gün edildiyi.
Yatağına gördüler İmam Əl-Əssam əllərini ürəyinin başına qoyub bir kəsin adını zikr edir Mövla Əmirəlim görəsən kimin adını zikr edir əlləri yarənin üstə Zeynep atacağım
düştü, ve sormadı. Anamın ayrılığına çatın gözüm atasa sen aynı olmayacaktı sana. Dedi Zeynep Atacan olmadı derman yanıma. İzni ver merhem edin. Göz yaşı elan yanıma ya. Atacan anasız Zeynep'in olsun ata kurban yanıma. بالحسن
بالحسن بالحسن بالحسن بالحسين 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 بعلي بن الحسين بعلي بن الحسين بعلي بن الحسين بعلي بن الحسين بمحمد بن علي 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 بجعفر بن محمد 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 بموسى بن جعفر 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 بموسى بن بعلي بن موسى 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 بمحمد بن علي بمحمد بن علي
محمد يا علي ابن محمد بعلي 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 ابن محمد بالحسن ابن علي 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 بالحجة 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 السلام عليك يا صاحب النسر الزمان السلام عليك يا خليفة الرحمن سلام olsun sana bizden ey Allah'ın hacceti سلام sana bizden ey bizim dostumuz ey bizim canımız ey bizi bizden çok isteyen imam ya imam Düzdür sana layık değilim, düzdür üzümüz yok değil, sana üz tutar. Çünkü her cuma eşitmişiz, hemen defterimiz gelen senin kabağına bakarsan, Baxarsan, özün dost hesab eləyənlər, səni sevdiyini iddia eləyənlərin əməl dəftərlərinə. İmam-ı zamana baxar, hər cümə ki bizim əməl dəftərimiz gedər, baxar görər nə qədər bunların günahı var. Baxarsan, görərsən, səni dost bilənlərin nə qədər günahı var. Bizim yerimizə sən ağlayarsan, ya imam-ı zaman. Amma biz yenə də günahlarımıza elə necə var, davam eləyədir. Ya imam-ı zaman, biz yalandan deyirik, səni sevirik. Amma yenə də günahlarımızdan əl çəkmirik. İmam-ı zaman, biz sənin eyibləri örtən xasiyyətmə ümid edirik. Gəlmişik bugün. Üzümüzü tutmuşuq sənə, ya imam-ı zaman. Axınma ağaya, hər bir halda qapısına gələn nökəri əli boş qaytarmaz.
Ağa biz günahkarıydı ama sen imamsan ağa. Ya imam-ı zaman ağa ya. Gece gündüz ağacan fərəc duası oxuyuruq. Gece gündüz sənin salamətliyimizə zuhurumu istəyirik ağacan. Bəzən dildə oxuyuruq ama ürəyimiz, qəlbimiz başqa şey deyir. Bəzən dildə deyirik, digər vaxtı, digər zamanlarda, hətta belə oxuduğumuz vaxtlarda, namazda belə fikrimiz başqa yerlərdə olur. Amma bu gecə fikrimizi toplayan, İmam-ı zamanın zuhurunu istəyən mənə, ürəkdən dua eləyək bu gecə imam üçün, İmam-ı salamətçiliyi üçün. Ey gözüm, ağlama ya Mevla, gələcək ki, qəm yemən Mehdi-i Vala, gələcək ruh-i taha, gələcək can-i içərisində ən əzəmətli ismin olan Allah isminə an verdik. Allahım, səni öz ismi və an verdik və sənin kitabındakı göndərdiyin, bu gecəki gecələrdə göndərdiyin kitabının içərisindəki Əsma-ül Hüsnalarına, ən gözəl isimlərinə an verdik, ya Rabbi. Qorxulu və ümid verici xəbərlərə an veririk, ilahi. Səni an veririk, bu andların verdiklərimizə öz ismi və əsma-ül hüsnaya xatir ilahi bizi cəhənnəmin əzabından xilas elə, ya Rabbəl-Aləmin. Ondan sonra səni and veririk, Xatəmül Ənbiya və Seyyidəl Mürsəliyinin haqqına, bütün Peyğəmbərlərin sonuncusu və Seyyidi olan Həzrəti Peyğəmbərimiz və onun əhl-i beytindən 14 məsumlara, onunla bərabər 14 məsumların haqqına, ya Rabbi. Bizim haqqımızda aqibətimizi xeyr ilə xətm elə, ya Rabbi. İlahi, bu gecəki gecələr qədir gecələridir, ilahi. Bu gecələri qədir gecəsi kimi idrak edən bəndələrimdən bizi qərar ver, ya Rabbi. İlahi, bu mübarək gecənin fəzilətindən və rəhmətindən və bərəkətindən və məğfirətindən və nurundan və hidayətindən bizlərə bəhrəmənd elə, ya Rabbi. İlahi, bu gecəki gecə günahlarımızı bağışlayaraq, özümüzün, ata-analarımızın, mömin-möminatın günahlarını bağışla, ya Rabbi. Haqqı üzərimizdə olanların günahlarını əff elə, ya Rabbəl aləmin. Xəstələrimizə şəfa inayət elə, ya Rabbəl aləmin. İlahi, sənin ən əzəmətli isminə və 14 məsumların haqqına an verdik, ya Rabbəl aləmin. Bizi öz bəndələrinin sırasına daxil edəsən, ya Rabbi. Qiyamət günündə Həzrət Peyğəmbərimizin dəstəsi ilə bizi həşr eylə, ya Rabbi. Ərafda Həzrət-i Əmirəl Möminin və onun əhl-i beytinin möminlər sırasında bizləri görməyini, bizi o dəstəyə qatasan, ya Rabbəl aləmin. İlahi, səni an veririk izzətinə, cəlalına və Həzrət Peyğəmbərimiz və əhl-i beytinin ehtiramına. İlahi, gələn günlərimizi keçən günlərdən
daha xeyirli elə ya Rabbi. İlahi amin. Bizləri müsəlman kimi yaşayıb, müsəlman olaraq bu dünyadan köçməyi nəsib elə ya Rabbi. Amin. İlahi bizi tövbəkar bəndələrindən qərar ver ya Rabbi. Amin. İlahi səninlə aramızda olan həya pərdələrini yırtan günahlarımızı bağışla ya Rabbi. Amin. İlahi bizə qəmə, kədərə səbəb olan günahlarımızı bağışla ya Rabbi. Amin. İlahi nemətlərin dəyişməsinə səbəb olan günahlarımızı bağışla ya Rabbi. Amin. İlahi bəlalara, xətalara səbəb olan günahlarımızı bağışla ya Rabbi. Amin. İlahi bütün günahlarımızı üzərindən qələmi əfv etsək ya Rabbi. Amin. İlahi xəstələrimizə, qazilərimizə şəfa inayət elə ya Rabbi. Amin. İlahi ölkəmizi, vətənimizi düşmən məkirlərindən, düşmənlərin hiləsindən hifz elə ya Rabbi. Amin. Sərhəddə dayanan əskərlərimizi, zabitlərimizi, ordumuzu hifz elə ya Rabbi. Amin. Vətənimizin bayrağını həmişə ucalarda qərar ver ya Rabbi. Amin. Düşmənləri tezliklə məhmi nabud elə ya Rabbi. Amin. İlahi şəhidlərimizi Kərbəla şəhidlərinə, şəhidlər sərvəninə qovuşdur ya Rabbi. İlahi cavanlarımızı hidayət elə ya Rabbəl aləmin. Cavanlarımızı cavan Əli Əkbər, şəhid Əli Əkbər ehtiramına, onları doğru yola hidayət elə, hidayətdə sabit qədəm elə ya Rabbi. İlahi qocalarımızı Həbib ibn Məzahirə bağışla ya Rabbi. İlahi körpələrimizi Əli Əsğərə bağışla ya Rabbi. İlahi xanımları, analarımızı, bacılarımızı xanım Zeynəbə bağışla ya Rabbi. İlahi analarımızı xanım Fatimə-i Zəhraya bağışla ya Rabbi. İlahi bizi Peyğəmbər və Ali Peyğəmbərdən ayrı sanma dünya və ahirət ya Rabbi. İlahi bizləri Qur'an-ı Kerimin əhlindən qərar ver ya Rabbi. Qur'an-ı Kerim öhtiramına bizləri öz yanında kerim olan ümmətdən qərar ver ya Rabbi. Qur'an-ı Şerif hürmətinə bizləri şərafətli ümmətdən qərar ver ya Rabbi. Qur'an-ın hidayəti ilə bizi doğru yola hidayət elə ya Rabbi. Qur'an-ın nuru ilə qəlblərimizi nurlandır ya Rabbi. Qur'an-ı oxuyub, anlayıb və ona əməl edənlərdən elə ya Rabbi. İlahi zəlalətə salacaq, bizi azdıracaq günahları bizdən uzaq elə ya Rabbi. İlahi bizi sənə tərəf dönəcək, sənə tərəf dönən tövbəkar bəndə olmağı nəsib elə ya Rabbi. O düşüncəni, o ağda, o izanı bizlərə əta elə ya Rabbi. İlahi səni an verdik izzət və cəlalığa. Hər birimizin qəlbində hacəti, dünya və ahirət hacətlərimiz var. Evi olmayanlarımıza ev nəsib elə ya Rabbi. Amin. Ailəsi olmayanlarımıza salihə ailə nəsib elə ya Rabbi. Amin. Övladı olmayanlarımıza salihə övladlar nəsib elə ya Rabbi. Amin. Dünyadan xeyirli pay ayır bizlərə ya Rabbi. Amin. Həmçinin ahirətdən xeyirli pay ayır bizlərə ya Rabbi. Amin. İlahi ahirət günündə, qiyamətin dəhşətində o dəhşətli gündən sənə sığınırıq. O dəhşətli gündə bizə aman ver ya Rabbi. Amin. İlahi cəhənnəmin odundan bizləri hifz elə ya Rabbi. Amin. İlahi öz cənnətinlə bizləri müjdələ ya Rabbəl aləmin. Amin. İlahi zəmanəmizin imamına bizi itayətkar qərar ver ya Rabbi. Amin. Onu haqqı ilə tanıyanlardan bizləri elə ya Rabbi. Amin. Onu tanımağa bizlərə mərifət bəxş edə ya Rabbi. Amin. Onun nəzərlərin üzərimizdə qərar ver ya Rabbi. Amin. Düşmənlərin tezliklə məhv nabud elə. Amin. Özün səhih səlamət elə. Amin. Onun təzil elə ya Rabbi. Amin. Bu gecəki gecə açılan əllərimizi əlboş geri qaytarma ya Rabbi. Amin. Dünya və ahirət hacətlərimizi, istəklərimizi qəbul elə ya Rabbi. Amin. Özün zəmanət vermişsən ey Allahım, Allahların xatirinə dualarımızı qəbul elə ya Rabbi. Amin. Şəhidlərimizin ruhun şad elə. Amin. Acımızın ruhun şad elə. Amin. Məqamın ali və uca elə ya Rabbi. Amin. Şəfaət məqamına uzat ya Rabbəl aləmin. Şəhidlərimizin və hacımızın şəfaətin hər birimizə nəsib elə ya Rabbəl aləmin. Dualarımızın qəbulluğuna, İmam-ı Zəmanın salamatçılığı, zuhur-u təzirinə, şəhidlərimizin əziz ruhlarına və həzimizin əziz ruhuna, Peyğəmbər, Ali Peyğəmbərə uzalı üç dəfə salavat zikr edər. Allahümme salli ala
سيد الوسيل السلام عليك يا ابن فاطمة الزهراء سيدة نساء العالمين السلام عليك يا مولاي يا أبا عبد الله ورحمة الله وبركاته صلوات بيغمبر عبد الله